Bakının mərkəzində yerləşən 150 yaşlı Erməni Qriqoryan kilsəsi və Ağdamdakı 152 yaşlı Cümə məscidi. Hər ikisinin hansı vəziyyətdə olduğu kadrlardan bəllidir. Biri işğal altında qaldığı müddətdə Erməni vandallığının, digər isə Azərbaycan mədəniyyətinin geridə buraxdığı nümunəsidir. Real TV-nin əməkdaşları hər iki ibadət yerinin vəziyyətini daha yaxından şərh edir. Bu küçə yadımızdadır. Bu küçə həqiqətən də mənim yadımda və burada əməlli başda asfalt var idi. Bu küçə çox gözəl formada irəli gedirdi, evlər var idi. Və mənim hətta hansı evdə qaldığım da yadımdadır. Məscidin sağındakı gedən küncdə bir balaca irəli gedirdim və növbəti tində idi. Həmin istiqamətdə idi o ev və ona görə onların hər birini mən çox gözəl tanıyırdım düşmən bu əraziləri tamamilə tamamilə darmadağın edib. İndi keçək Bakının mərkəzinə yerləşən Erməni Qriqoryan kilsəsinin durumuna. Deməli belə, Nazirlər Kabinetinin qərarı ilə bu kilsə yerli əhəmiyyətli tarix və mədəniyyət abidəsi kimi qorunub saxlanır. Burda nəinki bina, hətta saxlanılan nadir əlyazmalar da heç bir zərər görməyib. Bu gün Bakıda yerləşən Erməni kilsəsində Kilsənin özünün qorunub saxlanılması ilə yanaşı, ermənlərin özlərinə məxsus nadir kitablar da qorunur. Məsələ gördüyünüz bu kitab Bibliyadır və onun 287 yaşı var. Hansı Bibliya ki, o 3 nüsxədir və bu kitablar nadir eksponat hesab olunur və bu gün bu kitablar məhz Bakıdakı Erməni kilsəsində qorunaraq saxlanılır və gələn xarici qonaqlar da həmin kitablara baxıb tanış olurlar və görürlər ki, Azərbaycan can heç də ermənilər kimi tarixi abidələrə, tarixi yazılara, tarixi əsərlərə qarşı vandalizm törətmirlər. Onları dağıdıb məhfələmirlər. Məsələn, gördüyünüz bu kitab isə ə, erməni dilində bunun adı Avetaranddır. Hansı ki 1899-cu ildə çapdan çıxıb və bu dini əsər bu gün Bakıdakı erməni kilsəsində qorunub saxlanılır. Körkör Gör gör dəbatalarımız. Kadrlardan 5000 erməni kitabının qorunub saxlandığı kilisənin və erməni vandallığı sayəsində əvəlki vəziyyətindən əsər əlamət qalmayan məscidin durumunu açıq şəkildə gördük. Qonşularımıza fərqli olaraq erməni kilisəsi yaxşı vəziyyətdədi. Lakin əvvəllər Ağdamdakı Cümə məscidi interyer tərtibatı ilə bədii effekti ilə diqqət çəlbidirsə, indi düşmən barbarlığı nəticəsində ürəyə ağrıdır. Bu həm də ermənilərin kilisə divarları arasında xaç çevirib dua etdikləri Allaha olan münasibətidir. 28 ildə azandan uzaq qalıb yolunu azanların əlinə düşən Ağdam Cümə məscidi Ermənlilərin hansı vəhşiliklərini görməyib ki, dağıntılara məruz qalıb, işğaldan bir neçə ay sonra üzərinə benzin tökülərək yandırılıb, minarələri daxildən tamamilə sökülüb Tavanı bir neçə yerdən, hücerləri və yardımçı otaqları uçurdulub, daxili tərtibatı, dizayn və divar yazıları pozulub. Məscidin bəzək əşyaları, texnika avadanlıqları, quruquları, bərk və yumşaq avadanlıqları qorət edilərək Ermənistan'a daşınıb. Məscidin daxili və xarici divarları üzərində erməni və rus dillərində Azərbaycan xalqına və millətinə qarşı alçaldıcı və təhqir edici ifadələr, sözlər yazılıb. Ermənilər 10 ildən çox bir müddət ərzində məscidin ibadət zalında və yardımçı otaqlarında malqara və donuz saxlayıb. Yəni məsciddən uzun illər tövlə kimi istifadə ediblər. Bu ermənlər tərəfindən azərbaycanlılara qarşı törədilən çox qaddar bir vəhşilik idi. İndi isə həmin Cümə məscidi yenidən Azərbaycanın nəzarətindədir. Erməni Qriqoriyan kilisesini gözəlləşdirən ölkəmiz tez bir zamanda dağıntılara məruz qalan Ağdam Cümə məscidini əvvəlkindən də gözəl durmasına salacaq.